Salam, hər vaxtınız xeyirli olsun, YouTube kanalı sağlam olun. Salam, hər vaxtınız xeyirli olsun, dəyərli YouTube kanalı izləyicilərim. Bugün sizə Abşeron rayonu Masazır qəsəbəsində avtobus dayanacağından 150 metr aralıqda yerləşən belə bir möhtəşəm 3 sot torpaq sahəsində tikilmiş belə 2 mərtəbəli həyət evi ilə tanış etmək istəyirəm. Evin ən üstün cəhətlərindən biri gördüyünüz kimi evimizin həyətinin böyük olmaqdır. Rahatlıqla 4-5 maşın daxil ola bilər və əlavə bağ yeri də saxlanır. Gördüyünüz kimi içəri daxil olur da solda. Yəni istəsəniz buranın navesi və yaxud ağac gül üçün nəzərdə tutulubdur. Evimizin işıqlandırılması gördüyünüz kimi həyət gözəl işıqlandırılıb. Kanallar haqqında məlumat verim, qazlı, sudu, işıqdır və mərkəzi kanalizasiya sistemidir. Kimi su xətti çəkilibdir, tam hazırdır və evimizin sizə böyük hissəsini göstərəcəyim, rahatlıqla hərəkət etmək mümkündür və evimiz 7 daş kürsü üzərindədir, gördüyünüz kimi. Evimizin böyük hissəsində gördüyünüz kimi hərəkət etmək mümkündür. Gördüyünüz kimi yan divarlarla, betonla işlənilibdir və evimizin arka hissəsi. Nəmişlikdən sonra gedə bilmək, yüksək bir ərazidə yerləşir. Və kombi. Gördüyünüz kimi evimizin kombisi evimizin arka hissəsində. Yəni şlanqlar bura buraxılır, burada quraşdırılacaq. Və onu da qeyd edim ki, ilk başlayanda sizə qeyd etmədim. Bu evi bir çəkiliş etmişdim. İkinci çəkilişimin səbəbi odur ki, evin qiymətini endirmişik. Yəni, çox sərfəli bir qiymətə təklif olunur. Keçək sizi evimizin içərisi ilə tanış edin. Və keçək evimizin içərisi ilə sizə tanış edin evimizi. Koridordan içəri daxil olduqda sağda ikinci mərtəbəyə qalxan pilləkən, burada pilləkən göstərim. Və pilləkənin altında belə bir gördüyünüz kimi duadoqdur. Və solda belə geniş qonaq otağı. Və qonaq otağımızın da gördüyünüz kimi pəncərəsi evimizin ön hissəsinə baxır. Birinci mərhələdə yerləşir qonaq otağı, mətbəx və bir yataq otağı. Gördüyünüz kimi belə geniş mətbəx. Mətbəximizin də pəncərəsi evimizin ön hissəsinə baxın. Qeyd edim ki, evimiz qrubunu qoşa kubiklə tikilir. Və birinci mərhələdə yerləşən yataq otağı ki, gördüyünüz kimi hər bir otağa gün işığı düşür. Birinci mərtəbədə yerləşən sanitar qovşaq. Və qalxaq sizi ikinci mərtəbə ilə tanış edin. İkinci mərtəbədə 3 yataq otağı və həmçinin yenə bir sanitar qovşaq. Birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx, yataq otağı, sanitar qovşaq. Və qeyd edim ki, ikinci mərtəbəyə qalxmaq üzərindən mərtəbə arası, ilə ikin arası monolit betonla. İkinci mərtəbəyə qalxdıqda sağda balkona çıxış, solda isə yataq otaqları. Gördüyünüz kimi ikinci mərtəbədə daha belə bir yataq otaqları. Və ikinci mərtəbədə yerləşən daha bir ikinci. Həqiqətən bu evin yataq otaqları, ümumiyyətlə otaqlar genişdir. Gördüyünüz kimi evdə qaladığı işıq yanmır, amma günəş işığı evimizi işıqlandırır. Və ikinci mərtəbədə yerləşən sonuncu, üçüncü yataq otağımız. Aburlar zövqlə işlənilir, yüksək avadanlıqlardan istifadə edir, həqiqətən. Və ikinci mərtəbədə yerləşən daha bir sanitar qovşaq ki, hər iki mərtəbədə sanitar qovşaq var. Və sonda ikinci mərtəbədə balkona çıxış.
Hakikaten balkon gelişti. Yani insanlar rahatlıkla burada stol koyup oturmak mümkündür. Evimiz hakkında məlumat sizə bir də verim. Evimiz Abşeronlar Masazır qəsəbəsində yerləşir. 3 sot torpaq sahəsində 2 mərtəbə 5 otaqdan ibarətdir. Mərtəbə arası monolit beton, karkaz betonla tikilibdir. Evimizin staf qiyməti 99 min manatdır. Həqiqətən bu qiymətə çox sərfəli bir evdir. Real alıcılarımıza endirim də olunacaq. Daha ətraflı məlumat üçün solda yerləşən nömrəmlə əlaqə saxlaya bilərsiniz.